Sualınızı konkret olarak o məsələyə münasib edirəm ki, orada dediyiniz o missiyanı yerinə yetirən dövlətlərin nümayəndələri, mülki şəxsləri heç bir məsuliyyət daşımırlar. Əksinə, onlar ilə regiona daxil Ermənistanda gəlməkdə məqsədləri Azərbaycan-Ermənistan münasibətlərini gərginləşməyə yönəlmiş bir siyasətdir. Mən o qarantiyor dövlətlərlə əlaqədar məsələyə münasib edirəm. O cümlədən sizin verdiyiniz sualın digər bir hissəsini cavab vermək istəyirəm ki, Əhməd mənim də qeyd elədi ki, bəli, Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası var, bunun elə özü dünyada təhlükəsizliyin təminatı üçün bir zəmin yaradır və biz son keçən 30 il ərzində o Birləşmiş Millətlər Təşkilatı yaratmalıdır. Yaratmalıdır, yəni beynəlxalq təşkilatı kimi. Yəni ki, orada tərəflər olmasa da, o qarantiyor ölkələrin iştirakı olmasa da, Birləşmiş Millətlər Təşkilatı bu missiyanı öz örünə belə mən başa düşdüm ki, götürə bilər. 30 ilə yaxın bir müddətdə BMT-nin 4 qətnaməsi əgər icra olunsaydı, beynəlxalq qanunlar işləsəydi, heç də bu 44 günlük müharibəyə də ehtiyac olmazdı və yaxud da 30 il bir dövr də lazım olmazdı ki, Azərbaycan-Ermənistan arasında bu qədər danışıqlar aparsın, monitorinqlər keçirsin. Buradan bir daha göstərilir ki, beynəlxalq təşkilatlar heç də beynəlxalq hüquqların icra olunmasına xidmət eləmirlər. O, beynəlxalq təşkilatları sponsorluq edən dövlətlər öz strateji maraqlarını icra eləmək üçün sadəcə olaraq, pərdə olaraq bu addan istifadə edirlər. Və bugün Ermənistanda revanşist qüvvələr deyirik. Məsələn, Paşinyanın elədiyi, atdığı addımlar hamısı revanşizmə yönəlməmiş bir fikirlərdir. Bugün Azərbaycanın ərazi bütövlüyünü tanıyan bir dövlət başçısı, digərlərdən Fransa ilə əməkdaşlıq ölkəsini silahlandırmaqla məşğuldur. Amerika Birləşmiş Ştatlarının hərbi təlimlər keçirməyə də maraqlıdır. O cümlədən Hindistandan Akaş raketələri almaqda maraqlıdır. Əgər doğrudan da Paşinyan regionda sülhün tərəfdarıdırsa, çox təəssüflər olsun ki, cəmiyyətə, hətta bizim də qərb yönümlü siyasətçilərimiz bu cür təqdim eləməyə çalışırlar ki, məhz Paşinyan maraqlıdır. Azərbaycan-Ermənistan arasında sülh müqaviləsi imzalansın və bu maraqların əksinə gedən isə Moskvadır. Təbii ki, ifadədə işlətimi qətb yönümlü siyasi ekspertlərin, siyasi partiya rəhbərlərinin ritorikası bundan ibarətdir. Və yeri gəlmişkən, sözünüzə qüvvət, son müsahibəsində danışıqların, daha doğrusu Ermənistan tərəfinə təqdim olunan Azərbaycanın təklifinə 2 ay gec cavab verməsinə görə dolayısıyla bizi itham etdi ki, əslində son 4 danışıqlarda rəsmi Bakı iştirak etməyib. Amma niyə iştirak etməyib? Səbəb nədir? Biz, Vahid mən, tamamilə mənim fikrimi bir bağcada qabaqladınız. 70 gün müddətinə verilən təkliflərə cavab verilmədi. 70 gün şəhidir ki, o təkliflər nədən ibarətdir? Məhz 2020-ci ilin 10-un noyabrında bağlanmış sazişin bazası olaraq, bazisi olaraq, məsələn, 5 baza prinsipi təklif olunmuşdur. Biz sülh sazişi deyəndə bir məsələni diqqətən qaçırdırıq. Yəqin həmkarım da mənim fikrimi təsdiqləyir ki, Ermənistan konstitusiyasında Dağlıq Qarabağına qədər xüsusi bir qanunvericində xüsusi bir maddə var ki, Dağlıq Qarabağ, daha doğrusu, Qarabağ Ermənistan arasıdır. Yəni, o konstitusiyası dəyişmədən mümkünmü sülh sazişinə getmək? Onu demək istəyirəm ki, bugün sülh sazişinin imzalanmasından öncə, baxa, o 5 baza prinsipi deyirik, baza prinsipi nədir? Onlardan ən əsas biridir ki, bir dövlət gələcəkdə başqa dövlətin ərazisində təhdid yaratma və iddialı olmamalıdır. Amma Ermənistanın göndərdiyi 3 prinsipdə yoxdur o məsələ. Çünki onun konstitusiyasına bayaq dediniz ki, gəl dəyişiklik eləsin. Azərbaycan məhz o konstitusiyada nəzərdə tutmuş müddəanı nəzərə alaraq belə bir təklif edir ki, məhz o 5 baza prinsipi qəbul olunsun. Əgər o 5 baza prinsipini qəbul eləmiş Ermənistan istər-istəməz o konstitusiyasında referendum yolundan mı və yaxud mənim konstitusiyonun çoxluğundan mı həmin maddəni oradan çıxarmalıdır. Yəni, sülh sazişinin imzalanması da uzun müddətə hesablanmalıdır. Sadəcə olaraq biz sənəd xatirinə qol çəkmək, imza atmaq və Azərbaycanın ərazi bütövlüyünü tanımaq, o demək deyil ki, Ermənistanın niyyəti burada təmizdir. Amma Rauf mən, bu həftə yəqin siz də rast gəldiniz. Bir sıra müxalif yönlü deputatlar, siyasətçilər Paşinyanı onda itham etdilər ki, son hətta ictimai kanala verdiyi müsahibəsində belə xalqı həmin o referenduma, konstitusiya dəyişikliyinə hazırlayır. Ki, həmin o ərazi məsələləri ilə bağlı geri addım atmaq istəyir və bir növ xalq psixoloji olaraq buna hazırlanır. Yəni, ola bilərmi yəni, yaxın dönəmlərdə Paşinyandan belə bir addım Paşinyan tərəfinə atılsın? Əgər Paşinyanı idarə edən qüvvələr, bu siz dediniz məsələdə maraqlı olsalar, Paşinyan təbii ki, bu addım atar. Mən dəfələrlə demişəm, yəni də o fikrim üzərində qalıram ki, Azərbaycandan fərqli olaraq Paşinyan hakimiyyəti və onun komandası müstəqil siyasət aparmır. Əgər qərb dairələri onun nədəsə maraqlandırıb, bu Qarabağ probleminin həlli məsələsini uzatmağa çalışırlarsa da,
Təbii ki, ki Granada görüşü buna əyani misaldır. Azərbaycan Prezidentinin Washington platformasına imtinası buna əyani misaldır. Hər hansı vasitə ilə Azərbaycanı müəyyən sıxıntı içərisində Ermənistanın xeyrinə olan bir sənədə imza atdırmağa çalışırlar. Yəni buradan açıq aydın başa düşülür ki, Vahid müəllim, Ermənistanın təmiz saf niyyəti yoxdur. Ermənistan o sponsorlarının nəzərdə tutduqları siyasəti həyata keçirməklə məşğuldur. Mən keçən dəfə səbirlərimizə verilişimizdə belə bir ifadəni işlətmişdim ki, ola bilsin ki, Paşinyan bir erməni olaraq öz xalqının gələcəyi üçün maraqlı və diqqətli bir işi eləmək istəyir. Ancaq Paşinyana buna imkan verən yoxdur axı. Söhbət bundan gedir. Bugün indi müəyyən Moskvanın hər hansı bir təkliflərindən etiraz eləməsi və yaxud kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının işində iştirak eləməməsi və digər məsələlərə mesaj verməsi məhz Moskvanı 44 günlük müharibədə Ermənistanın yanında olmamaqda günahlandırmağa bəhanə gətirərək bunları eləyir. Bugün Ermənistan cəmiyyətində Paşinyanın apardığı siyasət nədən ibarətdir? Bayaq dediniz ki, Putin deyir ki, məsələn, bunu Ermənistan özü verədi, Qarabağ bizlik döyüdü. Yəni, biz nə iş məsləhətləşmədi. Birinci nəzərə almaq lazımdır, bu ritorikanın dağında nə durur? 44 günlük müharibədə bir neçə dəfə, baxmayaraq ki, Ermənistan tərəfi çalışdı ki, təxribatlar törəsin, Gəncəyə, Tərtərə, Bərdəyə raket atəşləri elədilər ki, məhz Azərbaycan da adekvat olaraq Ermənistan arasında belə bir həmlə eləsin və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzv dövlətlər bu münaqişə cəlb olunsun.